ildir ki, artıq mühasib kimi fəaliyyət göstərirəm konsaltinq şirkətlərində. Hal-hazırda 2022-ci ildən təlimçi kimi də eyni zamanda kurslarda fəaliyyət göstərirəm. Bu sahəni sevdiyim üçün həm də tədris eləmək mənə daha xoşdur. Səbinə xanım təklif eləyəndə sevə-sevə qoşuldum bu layihəyə. Düşünürəm ki, hər kəs üçün uğurlu olar, bir fayda vermiş olaram. Ekranı paylaşmaq istəyirəm, çünki məndə qısa belə bir slayd kimi bir şey var. Mühasibatlıq nədir? Ümumiyyətlə, birinci bundan danışmaq istəyirəm. Mövzumuz belədir ki, mühasibatlığa hardan və necə başlamalıyıq? Bura qoşulanlar da düşünürəm ki, mühasibatlığa həvəsi, marağı olan şəxslərdir. Bəlkə də aranızda bu sahədə artıq çalışan var, hətta öyrənməyə belə başlayanlar var. Nə gözəl. Mühasibatlıq ümumiyyətlə bir şirkətin daxilində baş verən əməliyyatları, yəni təsərrüfat əməliyyatlarını sistemləşdirən, qruplaşdıran, sistematik hala gətirən bir uçotdur. Mühasibatlıq kimin üçün lazımdır? Yəni şirkət üçün nə qədər vacibdir mühasibatlıq? Demək olar ki, 100% vacibdir. Çünki mühasibatlıq olmasa, bu uçot qurulmasa, şirkət bugün yarana bilər. Amma sabah mütləq onun çöküşü mütləqdir. Yəni şirkət sabah bir gün, bir həftə sonra, bir ay sonra oranın uçotu yoxdursa, gəlirini, xərcini bilmirsə bir şirkət, davamlı olması mümkün deyil. Ona görə də mühasibatlıq çox vacib bir sahədir. Hətta belə deyək ki, mühasibatlıq əzəldən çox önəmli peşələrdən biridir. Əvvəllər buna buxaltırdı. İndi də, yəni rus dilində buna buxaltır deyirlər. Buxaltır kimi daha çox məşhurdur bu sahənin adı. Mühasibatlıq deyəndə nə nəzərdə tutulur? Bu ümumiyyətlə mühasib bu mühasibatlığı aparan şəxsdir, düzdürmü? Hansı ki, həmin o təsərrüfat əməliyyatlarını sistemləşdirir, qruplaşdırır, hesabatlar verir, həm rəhbərliyə hesabat verir, həm dövlətə hesabat verir. Mühasib nələri bilməlidir? Yəni sadəcə bir mühasibatlığı bilməklə kifayətlənirmi? Əslində xeyr. Mühasibatlıq deyəndə demək olar ki, sadəcə giriş-çıxış, pulu, kassanı belə deyək, yoxlamaq, pul daxil oldu, bunlar nəzərdə tutulur. Çox adam bunu düşünür, amma elə deyil. Mühasibatlığın bəzi bölmələri ki var, idarəetmə uçotudur, vergi uçotudur, kadro uçotudur, bir-biri ilə çox əlaqəlidir, amma fərqli-fərqli sahələrdir. Bugünkü gün bir çox sahibkarlara maraqlı deyil ki, idarəetmə uçotu üçün ayrı bir mütəxəssis, vergi uçotu üçün ayrı bir mütəxəssis, kadro uçotu üçün ayrı bir mütəxəssis götürsün, işlətsin. Elə mühasibə bütün hamısını elətdirir. Hansı ki, istəyir bir dənə işçisi olsun, az maaş versin. Bu əslində iş yükü çoxdur, amma maaş azdır. Bugünkü gün bazarda sayısız hesabsız mühasiblər var. Əslində tələbat da çoxdur mühasib vakansiyasına. Sadəcə mühasibdən gözləntilər çoxdur. Yəni gözləyir ki, bütün işi bu adam görsün. Əslində idarəetmə uçotu tamam bir fərqli mühasibatlıqdan biraz fərqlidir. Hansı ki, daxildən strukturu, işçiləri, şöbələri idarə etmək üçündür. Vergi uçotu sırf dövlətə, vergiyə göstərilən tərəfdir. Yəni oranın uçotunu, hesabatını aparır. Kadro uçotu da işçilərin işə daxil olmasıdır, əmrlərdir, məzuniyyətdir, ezamiyyətə göndərilməsidir. Bu kimi şeylər yəni bu kadro uçotunda aparılır. Amma biz mühasiblər demək olar ki, bunun hamısını bilirik, etməliyik. Etməliyik deyə bir şey yoxdur, amma bir çox sahibkara görə məcburuq. Yəni sahibkara maraqlıdır ki, bir dənə işçi götürsün, bütün işinin hamısını ona gördürsün və daha az maaş versin. Dedik ki, mühasib bu şeylərin hamısını görəndir. Bəs niyə bazarda bugün bu qədər çox mühasib var? Niyə hər kəs mühasibatlığa qaçır? Hər kəs deməyək də, amma daha çox, bilmirəm, vakansiyalara baxırsınızmı, yoxsa tələbat bugünkü gün iki sahədir ki, bunlardan biri də mühasibatlıqdır. Digəri isə proqramlaşdırmadır. Mühasibatlıq dediyim kimi əzəldən bir peşədir. Mühasib olursansa, yəni sənin ömürlük çörəyin var deməkdir. Hərçənd ki, indi deyirlər 5 ildən sonra mühasibəyə ehtiyac olmayacaq, süni intellekt varsa daha nəyə gərək var? Amma mən bu fikirlə qətiyyən razılaşmıram ki, yəni əslində baxın, vergiyə hesabat veririk.
Süni intellekt bunu verə bilər. Tamam, biz də vergi hesabatı veririk. Vergi ona uyğunsuzluq məktubu göndərir ki, sən bu hesabatı düzgün verməmisən, yazmamısan. Mühasib təzədən oturur, araşdırır, nəyi harda səhv elədiyini və yaxud da ki, baxır, mühasib baxır ki, yox səhv eləməyib, düzdür, bunu vergiyə sübut eləyir. Vergi ilə yazışmalar aparır, görüşlər keçirir. Amma süni intellekt bunu eləyə bilməyəcək. Süni intellektin nə yazılıbsa, onu nə kodlaşdırılıbsa onu eləyəcək. Süni intellekt bir insanın eləyə biləcəyi şeyləri eləmir. Və süni intellekti yazan da insandır da. Yəni birazdan işçiyə ehtiyac olmayacaq fikri, mühasibə ehtiyac qalmayacaq fikri ilə ona görə mən razılaşmıram. Mühasibatlıq da tələbat olan sahələrdən biridir, peşədir ən əsası. Yəni siz bu gün hansısa bir digər vəzifələri qətiyyən küçümsəmirəm, qətiyyən yəni mühasibatlıqdan aşağı görmürəm, amma bu gün ofis meneceri kimi işləyib, sabah tamam bir sahə ilə maraqlana bilərsiniz. Təbii ki, mühasibatlıqla da işləyib başqa bir sahəyə də yönlənə bilərsiniz. Amma mühasibatlıq bir peşədir. Bu şirkətdə bəyənmədim, bu işi burada bəyənmədinsə rəhbərliyin, ya nə bilim ortamı, sabah başqa bir yerdə rahat şəkildə mühasib kimi işləyə bilərsən. Təbii ki, savadlı kadrsanızsa. İş məsələsinə gələndə isə hətta deyərdim ki, mühasibatlıq elə bir peşədir ki, orada türklər demiş torpil keçmir. Çox keçmir. Ya da belə deyim. Hansı ki, tapşırıq belə deyək. Heç bir şəxs istəmir ki, şirkətini savadı olmayan və yaxud da bu sahədən anlayışı olmayan, az bilikli olan birinə əmanət eləsin. Bu başqa bir sahə ola bilər. Amma ümumi mühasibatlıq sahəsi mühasib olmamalıdır. Səbəb, çünki dediyim kimi, bir şirkətin ayaqda durmağı önəmlidir, axı vacibdir, gəlirli. Bir şirkət yarandı, bu demək deyil ki, biz bu ay məsələn 20 min qazandıq, 10 min qazandıq. Heç kəs söz verə bilmir ki, gələn ayda bu pulu qazana biləcək, yoxsa yox. Düzgün uçot aparılanda, düzgün siyasət yeridiləndə qazanmaq mümkündür. Yəni şirkətin var oluşundan çox onun davamlılığı vacibdir. Bunun da çox yəni üstünü bu da belə deyək də, məsuliyyət daha çox mühasibin üstünə düşür. Təbii ki, sahibkar üstündədir bu. Amma dediyim kimi uçot düzgün aparılanda, hansı ki bizim gəlirimiz, xərcimizi çıxardanda mənfəət dəyikmi, zərər dəyikmi, bunu kim çıxardır? Mühasib çıxardır. Ona görə vacib sahələrdən biridir mühasibatlıq. Həm peşədir, yəni hal-hazırda belə deyək ki, bazarda tələb o ən çox olan sahələrdən biridir. 2-3 sahə var ki, onlardan biri də mühasibatlıqdır. İş imkanlarına gələndə mühasibatlıqda iş imkanları var. Təəssüflər olsun ki, az maaşlandır iş imkanları. Hətta belə deyim ki, ən az maaş alan sahələrdən biri də elə mühasibatlıqdır. Bir dəfə bir yazı qarşıma çıxmışdı ki, məsələn, hansı sahə olduğunu deməyəcəm. Bu sahəyə maaş mühasib verir. 2000 üstü, yəni belə baxanda maaş alırlar və onların maaşını hesablayan mühasibdir. Verən mühasibdir. Mühasib onlardan daha çox iş görür, amma mühasibin aldığı maaş isə 500-600 manatdır. Hal-hazırda tələb olduğu kimi, iş imkanı olduğu kimi, belə deyək də, dəyər görmür mühasibatlıq. Amma ən çox dəyər görməsi gərəkən sahələrdən biridir. Hətta təzəlikcə bir kaps paylaşmışdılar ki, dünyanın ən bədbəxt işi mühasibatlıqdır. Nə mənada? Həm streslidir, həm başqasının işinə görə stres çəkirsən, başqasının puluna görə stres çəkirsən, hesabat vaxtı bütün gün, hətta elə olur ki, yəni 7-24 işləmək, 7-24 olmasa da illik hesabat vaxtı gələndə, hal-hazırda illik hesabat vaxtıdır, il bitibdir, təzə bir ilə başlamışıq, böyük şirkətlərdən söhbət gedir ki, illik dövriyyələri çoxdur və onun uçutunu aparmalısan ki, sən vergiyə dolğun məlumat verə biləsən, dövlətə dolğun məlumat verə biləsən. Və bu günləri, yəni həftələri alır. Çox streslidir. Sənin verdiyin səhv, yəni sənin səhvin nəticəsində o şirkət bata bilər yəni. Bu tərəfdən bəli çox stresli sahədir, amma işini sevən biri üçün düşünürəm ki, yəni mühasibatlıq həqiqətən
maraqlı bir sahədir. Əgər mühasibatlığa bir marağınız varsa, ilk öncə oturub fikirləşməlisiniz, yüz ölçüb bir biçməlisiniz ki, siz bu işin üstəsindən gələ biləcəksinizmi? Mütləq şəkildə davamlı olaraq gərək özünüzü belə deyək də inkişaf elətdirməlisiniz. Hə, mən bunu öyrəndim, getdim 3 aylıq kursa, 4 aylıq kursa, bitirdim. Mən mühasibəm, elə bir şey yoxdur bu sahədə. Çünki siz məcəllə, məsələn, vergi məcəlləsi hər il dəyişir. Hər il hansısa bir maddədə dəyişiklik edirlər. Verginin portalı hər il bir portalda bir dəyişiklik olur. Yenilik istəyir, davamlı olaraq inkişaf istəyir. Hətta biraz belə deyək də, keçdikcə süni intellekt bizi belə deyək, üstələdikcə daha çox fərqlənmək, daha çox yenilik istəyir bu sahə. Mühasib olmaq üçün bəzi bacarıqlar da vacibdir. Hansı ki, ən azından Excel bacarığı mütləqdir. Exceldir, Office proqramları belə deyək. Exceldir, Worddir, PowerPoint o qədər də yox, amma Excel-lə Word mütləq şəkildə vacibdir. Yəni şirkətlər var ki, sadəcə Excel üzərindən işləyir. Şirkətlər də var ki, xüsusi proqramları var, 1S kimi. Biz girişi, çıxışı, yəni gəliri, xərci, satışı, alışı daxil edirik. Bir sözü hazır bizə çıxardır ki, ilin sonunda, ayın sonunda, rübün sonunda bizim nəyimiz var? Gəlirimiz var, xərcimiz bu qədərdir, mənfəətimiz bu qədərdir, vergimiz bu qədərdir. Amma Excel-də bunu avtomatik eləmirik. Özümüz qururuq, düsturları özümüz qururuq, özümüz hər bir şeyi əllə yazırıq Excel-də. Hal-hazırda yəni dediyim kimi Excel-dən də çox istifadə edən şirkətlər var. 1S-dən yanaşı, 1S kimi bir çox proqram var ki, hansı ki bu 1S-dir, daha sonra Mikrodur, sonra başqa mən sizə deyim, SAP proqramı, ERP proqramları var ki, bunlar hamısı mühasibatlıqda bizə lazım ola bilən belə deyək, proqramlardandır. Biz orada uçotumuzu aparırıq. Bir də var saytlar. Hansı ki, biz onu mütəmadi olaraq istifadə edirik dövlətin saytlarında. Elektron hökumət portalı, yəni eGov, internet vergi idarəsi, yəni NeoTaxis, sonra burada bir BTB proqramı var, artıq bunu yığışdırdılar. Yeni, belə deyək, bu proqramda bütün hesabatlarımızı, vergilərimizi hazırlayırdıq. Daha sonra vergiyi göndərirdik. Amma artıq birbaşa elə verginin saytına daxil olub bütün hesabatları oradan doldururuq. Bir növ bizim işimizi asanlaşdırırlar. Hər il keçsəksə biraz daha asanlaşır əslində işimiz. Amma yenə də deyirəm ki, burada insana hər zaman ehtiyac olacaq bu sahədə. Sonra məsələn, mühasibatlığa başlamaq istəyirsinizsə və soruşmaq, yəni belə soruşursunuzsa ki, siz hardan başlayasınız, necə başlayasınız, özünüzmü evdə oturub oxuyasınız, yoxsa kursa mı gedəsiniz? Bu tamamilə şəxsi isteyə bağlıdır. İnsan var ki, öz oturub hazırlaşır. Amma bu sahədə bəzi məqamlar, çətin hissələr var ki, müxabirləşmə hissəsi, provatkalar deyirlər ona. O hissədə biraz yönləndirmə lazımdır. Orada bir sizi mentor, təlimçi mütləq şəkildə lazımdır ki, sizi yönləndirsin. Əslində YouTube-da videolar var, oturub baxmaq olar, amma tam, yəni belə deyək də, oradakı videolardan siz mühasib ola bilmərsiniz. Soruşun niyə? Çünki mühasibatlıq elə bir sahədir ki, 4 il universitet oxuyan biri rahat şəkildə bugün gəlib mühasib ola bilməyəcək. Çünki nəzəriyyə ilə hansı ixtisasın? İndi gəlirəm ora. Çünki nəzəriyyə ilə belə deyək ki, praktika biraz fərqlidir. Siz nəzəriyyəni oxumusunuz 4 il, 2 ildə deyək ki, magistr oxumusunuz. Hə, mən artıq mühasibəm deyə bilmərsiniz. Çünki bugün mən gətirib sizin qarşınıza hansısa bir real şirkətin işini qoysam, qalacaqsınız belə. Baxacaqsınız ki, bəs mən nə edeyim, hardan başlayım, necə eləyim, nə edim? Çünki nəzəriyyəni öyrədiblər o 4 ildə. Hansısa bir praktikanı sizə göstərməyiblər. Amma siz belə deyim də, nəzəriyyəni bilib, həm də gedib praktika eləsəz, siz rahat şəkildə hansısa bir kursu, yaxşı bir kursdan söhbət gedir, hansı ki, orada həqiqətən sizə praktikanı da öyrədirlər.
Oranı bitirəndən sonra rahat şəkildə gedib işləyə bilərsiniz. Təcrübə proqramları var. Məsələn, ödənişli şəkildə təcrübə proqramı. Nə siz ödəniş edirsiniz, nə onlar sizə ödəniş edir. Siz gedirsiniz 2 ay, 3 ay öyrənirsiniz. Məsələn, sıfırdan başlayanlar üçün bu çox yaxşıdır. Bəzən deyirlər ki, yox, yol pulu başa düşürəm maddi tərəfdən. 3 ay gedib gəlmək sərf eləmir. Çünki adicə bugünkü gün çölə çıxırıq, yəni full gedir. Amma dediyim kimi siz sıfırdan başlayırsınızsa 1 ay, 2 ay ödənişli şəkildə işləməyə razı olmalısınız. Bu sahə elə bir sahədir ki, praktika eləmədən burada möhkəmlənə bilmərsən, peşəkarlaşa bilmərsən. Yəni İndi baxırıq, əyani dərslərlə öyrənə bilirsiniz, yoxsa onlayn dərslərlə öyrənə bilirsiniz. Bu tamamilə də sizə bağlıdır. Məsələn, mən adam tanıyıram ki, rahat şəkildə onlayn dərslərlə öyrənir. Adam da var ki, deyir ki, mən onlayn dərsə qulaq asa bilmirəm. Düzdür, burada biraz təlimçidən də çox şey asılıdır ki, gərək auditoriyanı özünə belə deyək də maraq oyandıra bilsin. Əyani şəkildə bu çox rahat olur. Əyani şəkildə sual yaranır, kimsə nəsə bir sualdan sual çıxır, vizual olaraq da önəmlidir. Onlaynda bu biraz çətin olur. Yəni o digər qıraqdan sadəcə qulaq asır. Bəzən elə olur, yoxlayır, ya fikri yayınır, ya da deyir ki, məsələn, onsuz da videonu verəcəklər, video qeydi. Onlayn dərslərdə video qeyd verilir axı. Video qeydi verəcəklər, sonra baxaram, belə yığışır video üst-üstə qalır elə. Amma dediyim kimi, əgər biz artıq bu sahəyə başlamışıqsa, bir kursa başlamışıqsa, bu təkcə mühasibatlıq sahəsinə deyil. Yəni bir iş üçün addım atmışıqsa, elə bir yaşdayıq ki, yəni yola verək, sonra baxaram deyil. Artıq qarşımıza bir məqsəd var, o məqsədə çatmaq üçün çalışmalıyıq. Burada bir dənə sual var ki, hansı ixtisasın maaşı daha yaxşıdır? Mən ona yəni tam bir sahə deyə bilmərəm sizə ki, ümumi bu sahəyə gedin. İstər-istəməz istənilən sahədə sıfırdan başlayanda minimum bir məvaciblə başlayırsan. Şəxsən mən mühasibatlığa başlayanda ilk maaşım 250 manat oldu. Hətta portala yazılan 250 idi. Orada DSMF çıxılmalardan sonra yerdə qalanlar, yəni yerdə nə qalırsa mənə qalırdı. Və üstündən 7 il keçib, çox şükür, min şükür ki, onun qat-qat artığını bu gün alıram. Burada bir zəhmət, əziyyət, özünü inkişaf var. Yəni, mən deyə bilmərəm ki, bugünkü gün bazar araşdırmasına görə maaşı çox olanlardan biri proqramlaşdırmadır. Backçi var, frontend var, qrafik dizayner var və bu sahələrdə pul var. Amma ilk dəfə sıfırdan başlamısan, kimsə gətirib sənin cibinə 1000, 2000, 3000 qoyacaqmı? Yox, orada da biz müəyyən balaca bir məvacibdən başlayırsan, sonra özün, əgər həqiqətən sən bu sahədə yaxşısan və inkişaf edirsən, etməyə can atırsansa, əmin ol ki, qarşılığını alacaqsan. Hansı sahə olursa olsun. Mühasibatlığın əsas məqsədi dediyim kimi bir şirkətin içində baş verən əməliyyatları, uçutu, yəni girişi, çıxışı, bütün əməliyyatlardan söhbət gedir. Burada təkcə puldan söhbət getmir. İşçinin işə götürülməsi olsun, çıxarılması olsun, mal almaq olsun, mal satmaq olsun. Hər birinin uçutunu aparmaq ki, sonda görüm ki, mənim gəlirim nədir, xərcim nədir. Biznes işləri daha yaxşıdır ya yox? Biznes işləri daha yaxşıdır ya yox deyəndə, məsələn, tam olaraq nəyi nəzərdə tutursunuz? Biznes işləri əlbəttə ki, yaxşıdır. Məsələn, siz biznes qurmaq istəyirsinizmi, yoxsa elə bir sahədə sadəcə işçi kimi çalışmaq istəyirsinizmi? Ona görə yəni sual dəyişir. Dedik ki, əyani onlayn sizin öz şəxsi seçiminizdir. Məsələn, təlimçi var ki, gələcəm indi mühasibin əsas vəzifələrinə. Təlimçi var ki, əyanidə, onlaynda eyni performansı göstərir. Təlimçi var ki, əyanidə daha yaxşıdır, onlaynda o qədər də yaxşı deyil. Və yaxud da qulaq asan, dinləyici, tələbədən də çox şey asılıdır ki, onlayn dərslərdə yoxluyur. Adam var ki, vallahi əyani dərslərdə də yoxlayır. Tələbə var idi ki, əyani dərsə gəlirdi, arxada yatırdı. Düşünürdüm ki, dərsi maraqsızmı keçirəm.
deyir ki, yox, yəni baxıram ki, hamı sual verirəm, reaksiya alıram bir tək ondan. Deyir ki, bəs yorğun oluram, axşam smenini işləyirəm. Amma adam da yəni belə deyim də o işdən çıxa bilmək üçün mühasibatçılıq kursuna gəlir, amma öyrənə bilmir. Gəlir orada yatır. Sonra mühasibin vəzifələri hansılardır? Baxın, real bir şirkət üzərində mühasib hansı işləri görür? Qaymələrin hazırlanmasıdır. Qaymə nə deyində deyəcəksinizsə, qaymə biz məhsul alanda və yaxud da məhsul satanda onu vergi görsün deyə rəsmiləşdiririk. Elə bil ki, onun sənədi belə deyək. Qaymələrin hazırlanmasıdır, işçinin işə götürülməsidir, çıxarılmasıdır, maaşın hesablanmasıdır, vergiyə hesabatlar təqdim etməkdir. Bunların hamısı müqavilə hazırlanmaqdır, əmr hazırlamaqdır, protokol. Bu tip işlərin hamısını mühasib görür. Mühasibin vəzifəsi budur. Mühasib yəni sadəcə sənət sünət işi, kağız işi, o deyirlər sənət sünət işi, o deyil, ondan ibarət deyil. Bir şirkətin necə baxın, misal üçün şəxsi cibinizi düşünün, özünüzün mühasibinisiz, belə düşünün. Düşünün ki, yanvar ayının 1-dən hər bir şeyi yazırsınız. Məsələn, bugün 5 manat xərclədim, dünən özümə bir dənə misal üçün dəftər almışam, bu gün gəlirim 10 manatdır. Hər birinin uçotunu aparırsınız. İlin sonunda da çıxardırsınız ki, sizin gəliriniz nə qədərdir, xərciniz nə qədərdir. Dəvət təkcə gəlir xərc çıxartmaqdan ibarət deyil, risklərdir və yaxud da ki, belə deyim də, biraz analitik olmalıdır, biraz məsələn düşünməlidir ki, mən bunu belə eləsəm şirkət üzərindən, bu şirkətə necə fayda verəcək, bu şirkətə necə zərər verəcək. Məsələn, rəhbər gəlib sizə deyir ki, götür bu məhsulu, götür filan kəsə 5000-lik qaymə yaz. Yəni bizdə bir məhsul yoxdur, 5000-lik o məhsul yoxdur, amma deyir ki, sən o 5000-lik qayməni yaz, o bizə pul göndərməlidir. Yəni bir mühasib bunu tez ona bildirməlidir ki, bizdə belə bir məhsul yoxdursa, biz onu satanda riskli vergi ödəyicisi olacaq. Dövlət tərəfindən risk altına düşmüş oluruq. Yəni bu şeylərin hamısını artıq öncədən görməlidir mühasib. Və ilk başlayanda bu kimi şeyləri bilməmək normaldır. Yatırım sizə verə biləcəyim ən yaxşı məsləhət yatırımla bağlı özünüzsünüz, həqiqətən. Söhbət mühasibatlıqdan getmir. Birinci, oturub düşünürsünüz ki, siz hansı sahədə verimli ola bilərsiniz? Sizin marağınız haradır? Məsələn, adam var ki, deyir ki, mənim marağım rəsm çəkməkdir. Adam var ki, deyir ki, mənim marağım sosial media, SMM, marketinqdir. Sadəcə o sahədə özünüzə yatırımlar edin. Birinci, qarşıya məqsəd qoyun. Özünüz harda rahat hiss edəcəksiniz, harda. Çünki insanın işi sevməyi çox önəmlidir. Yəni sən o işi sevməsən, düşün hər səhər məcburi şəkildə sırf aylıq maaş ala biləsən deyə hər səhər yuxudan duranda mızıldana işə gedirsən, bütün günün əsəb stresi içində keçir, işdə adicə yəni bu qələmi mənə ver belə deyəndə əsəbləşirsən. Qayıdırsan günün sonu evə, şəhərdə maşallah, yəni bütün gün probkalar, stres. Yəni o işi sevməyirsənsə, sən orada necə inkişaf edə bilərsən, davamlı ola bilərsən, yüksəliş eləyə bilərsən, heç cür. Birinci gərək işi sevəsən. İşi sevəndən sonra istər-istəməz orada özünü inkişaf etdirəcəksən, özünə yatırımlar eləyəcəksən. Məsələn, bugünkü gün ən məşhur sahələrdən biri də SMM-likdir. Hansısa ki, sosial medianın idarə edilməsi təkcə Instagram və yaxud da ki, Facebook sayəsini idarə etməkdən ibarət deyil. Gedirsən, videolar çəkirsən, kontentlər hazırlayırsan, freelance iş, məsələn, hansı sahədə siz daha yaxşısınız? Bugün mühasibatlığın da freelansı var, proqramlaşdırmanın da freelansı var, müəllimlər belə onlayn dərslər keçir. İlk öncə özünüzü harda xoşbəxt hiss edəcəksiniz onu, sonra da özünüzə yatırım edirsiniz. O yatırım gec-tez 1 ilə 2 ilə özünü büruzə verəcək, mütləq şəkildə. Mən danışıram, siz yavaş-yavaş orada suallarınızı verərsiniz, mən sizə cavablayacağam. Sonra bu kursları bitirəndən sonra, hansı ki, yəni onlayn fərq etməz, getdiniz, oturdunuz, məsələn, kursa getmək istəyirsiniz, düzdür, bilmirsiniz hansı kursa gedərsiniz. Bugünkü gün, maşallah, o qədər sayısız hesabsız kurs var ki, hətta
rəqabətə görə qiyməti o qədər minimala endiriblər ki, 40 manata, 50 manata. Baxın, hə bu ucuzdur, mən buna qaçım, mən bu kursa gedim. Demirəm ki, bahalı. Mən şəxsən tələbələrim var ki, Bakının ən məşhur kurslarından gəlibdi. Yəni aya 200 üstü olub kursun, amma deyir ki, hissini keçmədilər. Yəni söhbət orada bahalıqda, ucuzluqda getmir. Amma düşünün ki, ən ucuz, yəni 40 manatlıq aya 40 manatlıq, 50 manatlıq kurs, hansı ki o pulun yarısı müəllimə gedəcək, yarısı kursa qalacaq. O müəllim nə qədər verimli ola bilər, nə qədər həvəsli ola bilər. Var elə insanlar ki, hə, məsələn, çox xoşlayır da, yəni bu işi çox bəyənir. Puluna baxmır, sadəcə bu işi sevdiyindən görür. Bir də var ki, yəni bugünkü gün hamı belə deyək də, öz qazancını güdür, qazancının dalındadır ki, bu normal bir şeydir, bu pis bir şey deyil. Hamı istəyir ki, yaxşı yaşasın. Düşünün, o kurs nə qədər verimli ola bilər, sizə nə verə bilər? Yəni kör-körənə də getməyin, ucuzdur və yaxud da bahadır. Bu kimi şeylərdən öncə birinci məsələn, demo dərslər tələb eləyir. Həmin təlimçidən sınaq dərs. Deyin ki, sınaq dərsində iştirak eləmək istəyirəm. Bəlkə mən heç onu bəyənmədim. Yəni belə bir şey var ki, məsələn, adam var ki, çox savadlıdır, işinin peşəkarıdır, öz işini çox yaxşı görür, amma qarşısındakına ötürə bilmir. Adam da var ki, məsələn, o qədər də yaxşı bilmir. Yəni bu yaxşı bilmir dediyim qat-qat yaxşı müəllimlər, təlimçilər var, savadlı müəllimlər var, amma bu daha çox yaxşı ötürə bilir qarşısındakına bildiyini. Tələbə daha çox onu belə deyək də meyl edir. Belə dediyini anlaşıqlıdır, başa düşür. Bu kimi şeylər var. Sınaq dərslərində iştirak edirik. Artıq siz bir dərsdən, ən azından bir dərsdən o müəllimdən 70-80% nə alacağınızı bilə bilirsiniz. Bu kurslardan sonra isə məsələn, sertifikat məsələsi var ki, sertifikatın önəmi haqqında belə bir danışmaq istəyirəm. Çünki indiki gənclər ən çox sertifikata önəm verirlər. Sertifikatım olsun, əşi, bəsdir. O qədər bilməsəm də olar. Məsələn, mən söhbət PMS və yaxud da F3 beynəlxalq sertifikatdan getmir. Bunlar vacibdir, bunlar üstünlükdür. Amma hər hansı bir kursun sertifikatı kursun sertifikatı sadəcə həqiqətən sizin o kursu bitirib bitirmədiyinizin göstəricisidir. Yəni siz bu kursa iştirak etmisiniz. Mən tələbə tanıyıram ki, o qədər, yəni belə deyək də, wow deyildi, amma sırf dirəşib kursun rəhbərindən fərqlənməklə sertifikat aldı. Halbuki sadə sertifikat alan tələbə var ki, qat-qat yaxşı, qat-qat savadlıdır digərindən. Yəni ona görə sertifikatın önəmi yoxdur. Demirəm sertifikatı boş verən cırıntılıyın, amma sertifikatın bir kağız parçasıdır. Sadəcə həqiqətən, məsələn, başqa bir ixtisası olan bir adam tamamilə bugünə qədər başqa bir sahədə işləyib, bugün gəlir artıq mühasib kimi başlayır CV-lər göndərməyə. Hə, orada lazımdır ki, bax sertifikatı göstərirsən, qeyd edirsən ki, mən belə deyim də, bu kursu bitirmişəm, 4 ay, 5 ay, 6 ay bu kursu bitirmişəm. Yəni bu sahədən xəbərim var. Yoxsa bu sertifikatların o qədər də böyük bir önəmi yoxdur. Yəni təbii ki, belə deyək də, düşüncələr fərqlidir. Mənim şəxsən düşüncəmə görə sertifikat sadəcə kağız parçasıdır. Mühasibatlıqda dövlət tərəfindən verilən PMS 1, PMS 2 sertifikatı. PMS 1, PMS 2 sertifikatı var ki, bu sertifikatı dövlət artıq məcbur eləyib. Özəl şirkətlərdə buna baxıb vakansiyalara baxsaz yazıblar. Bəziləri yazıb PMS məcburidir, bəziləri yazıb PMS üstünlükdür. Amma bu PMS alanların arasında belə PMS alan iştirakçı var, sertifikatı alan var, amma bu adam hələ mühasib kimi praktika eləməyib, işləməyib. Heç bir iş yerində real iş təcrübəsi yoxdur. Sadəcə gedib, imtahan, hazırlıq vəsaitlər var, hər yer, kurslar tədris eləyir. Gedib imtahandan keçib PMS sertifikatını alıb. PMS-in adı peşəkar mühasib sertifikatı. Bu şəxsi, yəni bu adam heç real iş şəraitində işləməyib. Necə peşəkar demək olar ki buna? Yəni bu şeylərə görə şəxsən mənim sertifikatlara PMS sertifikatından danışırdım ki, hal-hazırda ölkədə, yəni dövlət PMS sertifikatını vacib qılıb, yəni artıq hansısa bir dövlət sektorunda siz mühasib kimi baş
bu dəqiqə vacib olan baş mühasiblər üçündür, amma digər aparıcı mühasib, kiçik mühasib üçün də bu tətbiq olunacaq. Ona baxıb özəllər də hal-hazırda dedi ki, sertifikatı vacib bilir. Amma dediyim kimi, mühasib kimi işləməyən biri gedib hazırlaşıb 3 ay, 4 ay kursa gedib OPMI sertifikatını ala bilər. Yəni zəhmət olmasa slaydı qrupa göndərə bilərsinizmi? Bəli, bu slaydı göndərə bilərəm. Öyrənə bilərsiniz. Mühasib kimi başlamaq üçün isə kurslara gedib, sonra təcrübə proqramlarına qoşula bilərsiniz. Hansı ki, ödənişsiz və yaxud da ödənişli şəkildə təcrübə proqramları tərtib edən şirkətlər var. Orada siz belə deyək də, şirkətdə, real şirkətdə iş prosesi necə gedir, hansı işləri görülürlər, o iş necə belə deyək, prosesləşdirilir, hamısına şahid olub, daha sonra isə rahat şəkildə CV-lər göndərə bilərsiniz şirkətlərə ki, mühasib kimi vəzifədə çalışasınız. Amma dediyim kimi, bu sahəni gərək bəyənəsiz, sevəsiz, sevməsəz həqiqətən bu sahə bir belə deyim də, deyir, ən bədbəxt sahədir. Əgər sevməsən, həqiqətən bədbəxt sahələrdən biri olacaq sizin üçün. Ona görə bu sahəni rəqəmlərlə işləməyi, belə deyək, doğru dildə açıq-açıq aparmağı sevməlisən ki, mühasibatlığı sevə biləsən. Hə, mühasibatlıqda gəlir varmı? Yəni pul qazanmaq mümkündürmü? Mümkündür. Hansı leveldən sonra? Məsələn, sən o qədər peşəkarlaşmısan ki, öz işində artıq freelance işlər götürürsən, freelance onlayn qaydada şirkətlərin mühasibatlığını aparırsan və belə deyək də, kimdənsə bağımsız çalışırsan. Heç kəsin belə deyək, işçisi deyilsən, öz işçinsən. Şirkətlərin mühasibatlığını aparırsan sadəcə və onun qarşılığında ödənişlərini alırsan. Baş mühasib kimi hal-hazırda, məsələn, 2000, 3000, çox belə deyək də, əslində qalsa, böyük şirkətlərdə 2000-3000 verirlər, amma 2000-3000 onun gördüyü işin qarşısında həqiqətən heç nədir. Bir mühasibin, bir baş mühasibin gördüyü işin qarşısında o pul heç nədir. Təkcə baş mühasibdən söhbət getmir. Məsələn, bugünkü gün vakansiyalara baxırıq, tələbatlara baxırıq. Hesabatların hazırlanması, qaimənin göndərilməsi, yəni qoyduqları tələblər bir baş mühasibdən istəniləcək tələblərdir. Qoyduğu maaş isə 500-600. Təbii ki, bu çox bir şey deyil. O işin qarşılığında, o stresin qarşılığında çox az bir şeydir. Ümumiyyətlə yarısı belə deyil. Amma bu gün təəssüflər olsun ki, təcrübəsiz biri ona məcburdur qane olmağa. Və yaxud da ki, məsələn, bir ildir bir yerdə işləyirsiniz, çıxıb artıq başqa bir yerə keçmək istəyirsiniz. Siz o biliyə artıq sahibsinizsə, rahat şəkildə, ümumiyyətlə öz işinə dəyər verən biri, görür ki, hə, mən buna layiq deyiləm, 500-600-a layiq deyiləm, özü artıq o şirkətlərə CV göndərmir. Yüksək məvacibli şirkətlərə CV göndərir. Burada nə suallar var? Mən də sizin indi suallarınızı almaq istəyirəm. Bizim təlimimiz 1 saatlıq idi. Mən 15 dəqiqəni istəyirəm ki, suallara ayıram. Suallarınızı siz verin, mən də belə cavablandırım. Məsələn, bilmək istəyirəm ki, bu sahədə aranızda bu sahədə çalışan varmı? Ümumiyyətlə təcrübəsi olan varmı bu sahədə? Sizə bu sahə ilə bağlı maraqlı olan nə var? Suallarınızı verin. Səsi də açıb verə bilərsiniz və yaxud da yaza da bilərsiniz. Heç bir sahədə çalışmırsınız. Yəni, heç bir sahədə çalışmırsınızsa, mühasib kimi başlaya bilərsiniz. İlk öncə düşünməyin ki, mühasibatlığa başlaya bilməyim üçün mən riyaziyyatda super bilməliyəm. Xeyr, toplama çıxma faizi bilmək bir mühasib kimi işləmək üçün kifayətdir. Və yaxud da mühasibatlığı sevmirsiniz, başqa bir sahəyə yönələ bilərsiniz.
Bu 11-ci sinifdə oxuyursunuz, ona görə inşallah bu il universitetə daxil olarsınız. Daha sonra, bir dənə də onu deyim ki, gözləməyin ki, o universitet həyatı bitsin, 4 il bitsin, sonra başlayaram kursa, sonra iş axtarıram. Məsələn, mənə görə elədiyim səhvlərdən biri, yəni bu sahəyə universitet 4 il müddətində deyil də, universiteti bitirəndən sonra başlamağımdır. Artıq universitet bitəndə bilməlisən ki, universitet bitən kimi hansı işə gedəcəm mən. Bizdə belədir, bizim ölkədə belədir. Universitet bitir, hələ bir il insanlar axtarışdadır. Hara CV göndərirlərsə, hamı təcrübə istəyir. Ondan sonra məcbur qalıb, bu sahədə çalışdığım üçün bilirəm ki, məcbur qalıb kiminsə tövsiyəsi ilə, bazar araşdırması ilə qatır mühasibatlıq kursuna. Əgər bu sahəni oxuyursansa, bu sahəyə universitetə daxil olmusansa, heç bu sahə olmasın, başqa bir sahəni oxuyursan, amma marağın mühasibatlığadırsa, 4 il boyunca çalış ki, təbii ki, imkan daxilində. Kurslara gedə bilmirsənsə, YouTube doludur videolarla. Məsələn, söhbət nədən gedir? Excel dərsləri olsun. Excel önəmlidir mühasibatlıqda. Daha sonra proqramlar var, hansı ki, BIRES deyirəm. BIRES proqramları, Udemy var. İstəsəz bura sonra qrupa yazaram. Burada kurslar var Udemy-də. Bəlkə də aranızda məlumatı olan var. O Udemy-də istənilən kursu müəyyən məbləğə, 9 dollara, 10 dollara, hətta bəzən pulsuz qoyurlar. Alıb baxa bilərsiniz. Excel dərsləri olsun. Orada təkcə mühasibatlığa aid deyil bu arada. İngilis dili var. Hər bir sahəyə aid Udemy-də kurs var. Hər bir sahəyə, hər bir dilə, hansı bir sahədə peşəkarlaşmaq istəyirsiniz, xarici müəllimlərdən və yaxud da ki, hər dildə də bu arada dərslər var orada. Oradan ödənişli şəkildə dərs alıb, oranı bitirəndə də sertifikat belə, saytın özü sertifikat verir. Yəni deməyim odur ki, 4 il ərzində boş gedim universitetə gəlim, 4 ildən sonra baxaram hansı sahəyə yönələcəm, elə etməyin. 4 il içində qərarlaşdırın, hazırlaşın. Universitet bitəndə hansı sahəni ki seçibsən, artıq sən ona tam hazır olmalısan. Həm oxuyub, həm işləmək mümkündürmü? Bəli, mümkündür. Məsələn, part-time işlər var. Elə mühasibatlıq sahəsində də var ki, təcrübə proqramları var, part-time'dır. Yarım gündür, yəni müəyyən saatı, günün müəyyən saatı oxuyursan, günün müəyyən saatı işləyirsən. Başqa sual olan varmı? Hal-hazırda gələcək planlarım çoxdur, amma yaxşı ixtisas seçə bilmirəm. Yaxşı ixtisas seçə bilmirəm. Baxın, bir reallıqdan danışım. Bizim təhsildə hansı sahəni oxuyursan oxu, o sahə üzrə demək olar ki, təbii ki, həkimlikdir, müəllimlikdir, onu nəzərdə tutmuram. Digər sahələrdə nə oxuyursan oxu, o sahəni, məsələn, mən özüm şəxsən dünya iqtisadiyyatını bitirmişəm universitetdə. Universitet bitdi. Universitet bitəndən sonra nə oldu? Nə işlədim? İstənilən belə deyək də vakansiyaya menecer olsun, nə bilim aparıcı mütəxəssis hansı sahə üzrə olur olsun. CV göndərdim. Müsahibələrə gedirdim, müsahibələr yaxşı keçirdi. Sadəcə bir şeyə görə təcrübən yoxdur deyə ki, universiteti indi qurtarmışam, təcrübəm necə olsun? Təcrübən yoxdur deyə biz sizi götürə bilmirik, təəssüf ki. Universitet bitəndən sonra yenə də bazar araşdırması ilə ən çox hansı sahədə tez iş tapa bilərəm, baxıb mühasibatlıq, biraz da tanışımın yönləndirməsi ilə kursa gedib mühasibatlığa başladım. Yəni deməyim odur ki, sən hansı ixtisası oxuyursan oxu, sonda ən çox hansı sahəyə tələbat varsa, orada kursa gedib elə çalışacaqsan. Dediyim kimi müəllimlik, həkimlik bura daxil deyil. Oxuyan həkimlər bilirik ki, ən sonda həkim olur, müəllimlər də MİQ imtahanı verib müəllim olur. Amma sizə deyim ki, tələbələrim arasında çoxlu müəllim ixtisası, hətta bir xanım təzəlikcə yazmışdı mənə qrupa qoşulmağa, kursa qoşulmağa ki, bəs mən neçə ildir müəllimlik sahəsindəyəm. Mən indi bu il ixtisasımı dəyişmək istəyirəm, mühasibə olmaq istəyirəm, artıq yorulmuşam.
Gələcək planlarınızda sizə həqiqətən uğurlar arzulayıram. İnşallah ki, universitetə daxil olandan sonra ə, belə deyim də öz yolunuzu taparsınız. Başqa sualı olan varmı? Əgər sual yoxdursa, mən yekunlaşdırım təlimi. Mənim bu sahə ilə bağlı da əslində bu sahə çox geniş, çox maraqlı həqiqətən. Yəni bundan saatlarla danışmaq olar, amma ilkin tanışlıq üçün bu sahə haqqında danışacaqlarım hələ ki bu qədər. Sualınız varmı? Siz sağ olun. Sağ olun. Çox təşəkkür edirəm sizə də təlimə qoşulduğunuz üçün. Minnətdaram. Gecəniz xeyrə qalsın. Hər birinizə uğurlar. Dəvətimi qəbul etdiyiniz üçün mən sizə təşəkkürümü bildirirəm. Qoşulan hər bir kəsə təşəkkürümü bildirirəm. Sağ olun. Sağ olun.